Heyli BMT-nin ünvanına tənqidi fikirlər səsləndirilməsi ilə yadda qalıb. Xüsusən də xanım diplomat BMT-nin maliyyələşdirilməsinin azaldılması üçün açıq çıxışlar edir. İsfəndin sonlarında Heyli bildirib ki, təşkilat daha çox pul xərcləyir. Bu da bir çox hallarda digər ölkələrə nisbətən Amerikanın üzərinə daha böyük yük qoyur. Hazırda BMT-nin daimi büdcəsinin 22%-ni Amerika ödəyir. Ümumilikdə isə Amerika BMT-yə il ərzində 10 milyarddan çox dollar xərcləyir.